Azərbaycan Səssərləri Kommunist Partiyasının mərkəzi komitəsinin keçmiş birinci katibi Əbdülrəhman Vəzirov vəfat edib. İTV xəbəri Moskva müxbiri məlumat verir ki, Əbdülrəhman Vəzirov bu gün səhər saatlarında 91 yaşında Moskvada dünyasını dəyişib. Qeyd edək ki, əslən Şuşadan olan siyasətçi 1930-cu ildə Bakının Binəqədi rayonunda anadan olub. O, 1988-ci ildən 1990-cı ilədək Azərbaycan Səssərləyə rəhbərlik edib. 1990-cı il 20 yanvar qırğından sonra Rusiya sığınıb və ömrünün sonunaadək orada yaşayıb.